Mahir Aybrat kimi tanınan meyxanaçı Mahir Qonşuyev yenidən həbs edilib. Meyxanaçı probasiya xidmətinin təqdimatı əsasında həbs olunub. Təqdimata əsasən Yasamal rayon məhkəməsi iyunun 10-da Mahir Qonşuyevin azadlığın məhdudlaşdırılması cəzasını azadlıqdan məhrum etməklə əvəzləyib. Qonşuyev elektron qolbaq qaydalarını pozduğu üçün onun barəsindəki azadlığın məhdudlaşdırılması cəzası ləğv edilib və azadlıqdan məhrum etməklə dəyişdirilib. Məhkəmənin qərarı ilə meyxanaçı 2 ay 29 gün müddətinə azadlıqdan məhrum olunub. Qeyd edək ki, Mahir Qonşuyev 2023-cü ilin iyununda həbs edilib. Ona qarşı Cinayət Məcəlləsinin 234.1-1 satış məqsədi olmadan külli miqdarda narkotik əldə etmə, saxlama, daşıma maddəsi ilə ittiham irəli sürülüb. Bakı Ağır Cinayətlər Məhkəməsi 30 yanvar 2024-cü il hökmünə əsasən Mahir Qonşuyev barəsində 1 il 8 ay müddətə azadlığın məhdudlaşdırılması, elektron qolbağı daşıma cəzası təyin edilib. Meyxanaçı məhkəmə zalından birbaşa azadlığa buraxılıb.